Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qafqazın Foyə istinadən xəbər verir ki, Bakı Hərbi Məhkəməsində keçirilən iclasda ilkin dinləmələr keçirilib. Prosesdə təqsirləndirilən şəxsin vəkili müvəkkilinin ev dustaqlığına buraxılmasını istəyib. Vəkil deyib ki, vəsatətin təmin olunmasının vacibliyi ona görə lazımdır ki, təqsirləndirilən şəxsin həbsindən sonra həyat yoldaşı infarkt keçirib və hazırda müalicə olunur. 9 yaşlı övladının isə atası həbs edilən gündən dili tutulub. Əməliyyat tədbiri keçirilən gündən danışmır. Prokuror vəsatətin təmin edilməməsini, cinayət işinin baxışa təyin edilməsini istəyib. Hakim Rafiq Abbasovun sədrlik etdiyi hakimlər heyəti vəsatəti təmin etməyib. Baxış iclası oktyabrın 30-a təyin edilib. Qeyd edək ki, Ra Ağayev baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən keçirilən əməliyyatla həbs edilib.